Yəqin ki, avtomobilin arxa dizayn işıqlarını görəndə fikirləşirsiniz ki, opa, bu nə dizayndır belə? Sanki uşaqlıqda, şəxsən məndə elə olub, uşaqlıqda riyaziyyat dəftərinin üzərində çəkdiyimiz bir avtomobili Hyundai mühəndisləri reallaşdırıblar. Bu işıqlar nədir? Bu avtomobil nədir? Bunlar nəyi bacarır? Ioniq 5-də biləcəksiniz. Ioniq 5 sizə məxsus olduqdan sonra siz bir qədər qarışıq hisslər yaşayacaqsınız. Tam SUV deyil, amma hündürlüyü imkan verir. Salon minimalistikdir, amma alətlər paneli böyüdür. İşıqlanma sistemi fantastikdir. Yekunda bu avtomobil axının əleyhinə gedənlər üçündür. Risk etməyə dəyərmi? Deməli, bu avtomobilin xarici görkəminə baxanda adam nə fikirləşir? Deyir ki, bir konsept olub. Kim yeri gəlmişkən Frankfurt avtomobil sərgisində həmin Hyundai'nin o konseptindən görmüşdüm və o bundan daha hündürüydü. Sanki bir Tucson idi. Deməli, Hyundai'da mühəndislər arasında çox güman ki, belə bir mübahisə olub. Çünki adətən konseptdə çəkilən avtomobillər reallıqda tamamilə fərqlənirlər. Amma burada artıq konseptdə necə çəkmişdilərsə, bax, elə də reallaşdırdılar. Mənə görə hal-hazırda elektromobil bazarında insanların dediyi ki, elektromobillər oyuncağa oxşuyur. O fikirləri darmadağın edən bir dizayndır. Bu futuristikdir. Bu sürrealistikdir. Bu fantastik bir dizayndır. İcazə verin, təkrar edim. Ioniq 5 indiyənə qədər sürdüyüm elektromobillər arasında ən simpatiklərdən biridir. Dizaynına söz ola bilməz. Avtomobillər bir vaxtlar mövcud olan Hyundai Pony'ə bənzədilib, amma uzunluğu Tucson'a çatır. Teknoloji dillə desək, 8 bitlik 253 pikseldən ibarət arxa fənərlər, kapotun xətti və relifi trendin əleyhinə gedir. Bəziləri daha oval dizayna qaçsa da, Ioniqdə münasibət fərqlidir. Şəxsən mən bir neçə dəfə avtomobili dayandırıb, arxasına keçib, qapıları açıb bağlamışam ki, işıqların pikselləri necə işıqlanır ona baxım. Ön işıqlar da avtomobilçilər dinində əsas söz sahibi ola biləcək həvari baxış kimi düşünülə bilər. Avtomobil yolsuzluq avtomobili deyil. Ona görə bəzi elementlər pseudo yolsuzluq elementi sayıla bilər. Girişdə plastik tamamlayıcılar, təkər arkalarında plastiklər, avtomobil hatchbackdən bir neçə millimetr hündür olsa da, yolsuzluğa bənzətməkdə çətinlik yaratmır. Yekunda insanlar vizuala daha çox önəm verirlər. Bu işıqlar bilirsən nə oxşuyur, canım da? Lego'da, əgər Lego konstruktoruna varsa, sanki onları belə çak-çak takmışsan, orada da belə ağ işıqlar olur və sən ona bir daha yuxarı şəxslər üçün, yaşı yuxarı olan şəxslər üçün nəzərdə tutulmuşlar da, motor falan da quraşdırmaq olur, işıq zadı yanır, bax, ona oxşuyur. Və tam LED və pikselli işıqlardır. Bax, burada əməli başlı işıqlanır və ön kameranı bura belə estetik şəkildə yerləşdiriblər. İndi bəziləri qayıdıb deyəcəklər ki, misal üçün, bax, bu logo burada çox iridir. Mən də qəbul edirəm, bu logonu məsələn kapotun altında artıq şişə altında olmuş, işıqlanmış etsəydilər və ya buralarda bir yerdə olsaydı və heç olmasaydı daha yaxşı görünə bilərdi. Amma avtomobilin ölçülərinə gəldikdə bu avtomobil Tucson'dan böyükdür uzunluğuna görə, amma hündürlüyünə görə bir qədər balacadır. Yerdən hündürlüyü clearance 14.5 mm-dir və bu avtomobilin ölçüləri demək olar ki, Touareg-ə çatır. Və kənarlardan elektromobillərə xas olmayan, amma daxili yanma mühərrikli avtomobillər üçün düşünülmüş bir dizayn xəttinə malikdir. Fikir verirsiniz bu xətlərə, baba bu xətlər. Bunlar onun əzələli olduğunun göstəricisi ki, mühərrik gücü ilə bağlı mən sizinlə daha ətraflı danışacağım. Qapılarda bu versiyada avtomatik daxil olma yoxdur, amma qapıların açılması bax belə maraqlıdır. Bizim kimi ölkələrdə bunun donma ehtimalı yoxdur, bəziləri deyəcək və ya bunu belə eləyib sındıra bilərlər filan, amma bunu kim niyə sındırsın ki? Yəni, məqsəd nə olsun? Bir maşın alıb niyə sındırasan ki? Daha sonra biz buradan yenə bu xətləri görürük. Qapıların üzərində olan, bax, bu balaca düymələr
hem salonda hem de avtomobilin diğer yerlerinde bu piksel düğmeleridir. Onu tekrarlamış olur. Mühendisler deyirlər ki, bu bir vaxtlar Hyundai'nin en meşhur modellerinden biri ve onu bazara tanıtmış modelleri olan Pony'nin oxşarıdır. Yeri gelmişken 1970-ci illerde Hyundai öz dünya ekspansiyasını məhz Pony ile başlayıb. Ve dünya 70-ci illerden itibaren bilib ki, oppa, Koreya'da maşın var. Biz ne vaxt bilmişik? 95'de bilmişik ki, Koreya'da maşın var. Yani biz dünyadan 35 il geri qalırıq. Deməli belə, mənim en çok hoşuma gələn hissəsi avtomobilin arxa hissəsidir. Bu avtomobildə bax bu kiçik duman işıqlarının xəttdə olması və 256 pikseldən ibarət işıqların olması. Ioniq yazısı məncə bunu alta salmaq daha yaxşı olardı. Və bir hatchback crossover'ə bənzəmir, amma geniş salonlu bir avtomobildir. Hə. Bu avtomobilin təkərlərində içərisində hansı güc gizlənir? Öyrənək. Digərlərinə fərqli bir dənə xüsusiyyəti var. Elektrik avtomobillərində, biz indiyənə qədər çəkdiyimiz heç bir elektrik avtomobilində bu olmurdu. Onlar deyirlər ki, bu elektrikdir də, bu nəyə lazımdır ki, səs izolyasiyası nəyə lazımdır. Amma Hyundai'da bunu eləyiblər, Ioniq 5'də. Üstəgəl burada mühərik deyil, bizə elektrikin müəyyən hissələri yerləşir və həmçinin burada kiçik bir bagaj həcmi var ki, litri təxmini 10 litre yaxındır. Biz burada naqillərimizi qoya bilərik. Bu naqillər bizim nəyimizə lazımdır? Onu da mən sizə deyəcəm. Və ən maraqlı məqamlardan biri odur ki, bu avtomobilin bateriyası nədir? Bizə nə qədər kilometraj verir? Və bizi haralara qədər apara bilər? Avtomobil dünya bazarında SE, SEL və Limited versiyaları ilə təklif olunur. Sadə komplektasiya ilə APA sistemi ilə avtomobil bir dəfəyə 412 km məsafə qət edir. Tək mühərrikli versiya 354 km və maksimal komplektasiyalı Ioniq 487 km məsafə qət edə bilər. Ioniq 5-i Hyundai işıqlı gələcəyə çox yaxşı hazırlayıb. 800 voltluq enerji sistemi və daimi yüksək sürətli enerji mənbəyində 250 kW-lıq şəbəkəyə qoşula bilər. Bizdə maksimal yükləmə yeri 50 kW-lıq olduğuna görə batareyalar çox gücə düşməyəcək. Çünki sürətli yükləmə yerləri batareyaya daha çox ziyan verə bilər. 250 kW-lıq mənbədə 10%-dən 80%-ə qədər yüklənməyədə 18 dəqiqəyə qədər vaxtınız gedəcək. 150 kW-da bu 25 dəqiqə çəkəcək. Evdə mənbəyə qoşulanda isə 240 voltdan 77.5 kWh-lıq batareya 6 saat 45 dəqiqəyə enerji yığacaq. Bir iki detal var, onu mən sizə deyəcəm. Deməli, avtomobilin elektrik yükləmə yerini sadəcə belə üstünü basıb açmaq olmur. Bunu ya salondan vurursunuz açmaq üçün, ya da ki açarın üstündə basıb saxlayırsınız və salam açılır. İki şey görürük. Bir, adi şəbəkədən yığmaq. İki, sürətli şəbəkədən enerji yığılması. Üstəgəl, bax belə qəşəng piksellərlə bizə məlumat verir ki, nə qədər batareya istifadə olunub. Pultun üstündə gördüyünüz iki düymə isə P1, P2. Çətin bir yerdə saxlamışsınız, onu basıb saxlayırsınız, avtomobil başlayır hərəkət eləməyə, oradan çıxmağa. Parkingə girir və parkingdən çıxa bilir, özü avtomatik surətdə. Hə, avtomatik surətdə başqa şeylər də bacarır. Vehicle to load, bununla bağlı danışdıq. Deməli, çox maraqlı bir şeydir. Siz Hyundai sahibisinizsə, məsələn, bu avtomobilin sahibi çox gözəl bir şey eləyib. Türkiyədən 3 faza üçün, bax belə bir cihaz alıb. 800 voltluq enerji olduğuna görə, Hyundai hara qoşulmağından asılı olmayaraq, sistem özü başlayır o sürəti 800 voltu özü almağa. Ona görə də sizi narahat etmir ki, burada görürsə 800 volt var, yoxsa yox. Başqa bir maraqlı məqam isə ondan ibarətdir ki, biz bu avtomobili vehicle to load deyirik. Başqa bir maraqlı məqam ondan ibarətdir ki, bax, belə bir adi 220 volta qoşulan enerji mənbəyimiz var. Biz bununla da avtomobili enerji mənbəyinə qoşub istifadə edə bilirik 220 voltda. Və vehicle to load nədir? Daha sonra kiçik bir balaca aparatımız olur. Onu qoşuruq bura. Burdan kimə istəyirik enerji veririk. Əslində bu avtomobil heç bir elektromobilin eləmədiyi bir şey edib. Bu avtomobil gəzən transformatordur. Keçək salona. Salon genişdir. Bildiyiniz kimi, yəni deyim kimi, Tucson'dan daha uzun olduğuna və Touareg ölçüsündə olduğuna görə salon genişdir. Rahatda arxada 3 nəfər rahatlıqla əyləşə bilərlər. Belə qəşəng dirsək altısı var. Klassik Hyundai dirsək altısıdır. Oturacaqlar çox rahatdır. Üstəgəl mənim maraqlı, xoşuma gələn məqamlardan biri nədir? Baş üçün kifayət qədər yerimiz var. O heç.
burada parçayla dərinin simbiyozudur arxa hissədə. Və bu avtomobilə əlavə rahatlıq verir. Əgər Hyundai'ın sosial mediada olan reklamlarını görəndə sanki bu avtomobili evə bənzədirlər. Yəni sanki bir evində oturmuşsan, rahat. Burada ambient lights var, dəri işləmələr var və s. Amma bütün məsələ arxada oturanlar üçün iki dənə USB qoyublar, bir dənə boşluq qoyublar. Deyirlər vəssalam. Yəni çünki bütün bu şeylərin hamısı avtomobildə baş verən hamısı irəlidə baş verir. Çox geniş salondur. Vəssalam. Yeri gəlmişəm, burada avtopilot var. Heç nə yox ha. Siz burada oturmun. Siz avtomobili bax bir dənə bu sükanı tutmaqdan, çünki yarım avtopilotdur da. Avtomobili idarə edə bilərsiniz. Siz orada oturmağınıza ehtiyac yoxdur. Avtomobil onu göstərəcəm sizə, o necə olur. Canım da şokdadır. Amma indi hələ ki keçək yerimizə. Simsiz şarj etməmiz var. Android Auto Apple CarPlay simsiz deyil. Çox təəssüf. Həmçinin 200B dirsək altı bax bu cürdə ola bilir və ya bax belə açıla bilir. Balaca bir hissəsi var. Start stopu bu cür elə, yəni klassik avtomobillərdə olan bir piano üslubunda bir yerdir. Maraqlı. İşə salırıq. Gəldi. Hər şey bura qədər yaxşıdır, hə? Bu cür panorama lükun açılmasını, panorama damın açılmasını mən sözün açığı heç kimdə görməmişəm canım. Adə səviyyə bir mən belə nə bilim nəsə qalxdı yuxarı və s. Bunun başqa bir versiyası var, bu Azərbaycana gəlmir, amma bu digər bazarlar üçün nəzərdə tutmuş versiyası var ki, bunun damında günəş paneli olur. Yəni iki versiyada təklif olunur, bu başqa elektromobillərdə yoxdur. İki versiyada adi panorama dam və günəş panelli dam. Günəş panelli damla il ərzində 1000 kilometrlik enerji yığmaq mümkündür. İlə 1000 kilometri damdan yığa bilirsiniz. Bakı kimi günəşli bir yerdə hamı kölgə axtarında sən gəl günün altında maşın saxlayacaqsa və rahatlıqla gedəcəksən. Başqa bir məqam. Start stopu burada yerləşdiriblər filan, hər şey. Təbii ki, burada görə bilərik ağı, amma bu ekranın bir hissəsidir. Sadəcə ağ salonda bu o qədər də bilinmir. İndi bizdə boş salon deyə biraz bilinir. Hə, sual yarana bilər ki, bunu tam elə də. Amma Bose audio sistemdir. Audio sistemin kənarları da ambient lights ilə işıqlanır. Ambient lights da və alətlər panelinin sol tərəfində belə evdə şey olur, musiqi mərkəzi olur. Məsələn, Bang & Olufsen, Bose baba. O tipdə parçalı bir audio sistem də yerləşdiriblər. Salon təchizatı olaraq avtomobil yaxşı təchiz edilib. 12.3 düymlük alətlər paneli Hyundai'ın bütün modellərinin işlətdiyi əməliyyat sisteminin üzərində çalışır. Geri dönüşü əladır, qrafika yormur və müxtəlif istifadəçi ayarlanması mümkündür. Simsiz Apple CarPlay və Android Auto sistemi isə çox təəssüf ki, yoxdur. Hər şeyin ekranda olmasını xoşlayanlar üçün yaxşı xəbər ondan ibarətdir ki, ekrandan hər şeyi idarə edə bilərsiniz. Hətta oturacaqların qızdırılmasını belə. Çoxlu düymə əvəzkarları isə bilsinlər ki, elektromobil fəlsəfəsində düymələr demək olar ki, mövcud olmur. Ioniq 5-də bir funksiya var ki, onunla ABŞ-da çox yaxşı bazara yerləşmə edə biliblər. V2L Vehicle to load avtomobil vasitəsilə hətta evi belə işıqla təmin etmək olur. Amerika versiyalarında arxa oturacaqda 120 voltluq enerji mənbəyi var ki, onunla hətta soyuducunu belə qidalandırmaq olar. Sükanda Ioniq, əvvəllər Ioniq yazıları olardı konseptə nəzərdə tutur. Burada sadəcə 4 dənə nöqtə qoyublar. Artıq piksel işarələrinin davamı gedir. Bu işarələr bir çox yerlərdə avtomobildə, salonda bilinir. Mənim ən çox xoşuma gələn nə oldu? Deməli, əməliyyat sistemi adi bu Hyundai-da istifadə olunan əməliyyat sistemidir. Media bölməsinə daxil oluruq. Burada Android hər şey var. Keçirik burada təbiət səslərinə. Və sən burada müxtəlif təbiət səsləri, məsələn, yağışlı gündə seçə bilirsən. Özə səslənmə superdir ya. Sonra kafe səsini seçə bilərsən. Bu səslər nə üçündür? Bu insanları psixoloji cəhətdən sakitləşdirir. Buna ağ səs də deyə bilərik, Belşum rus dilində desək. İnsanlar bu səslərlə sanki sakitləşirlər. Bir də görsən, yolda mən qulaq asıram. Yəni, amma bunu eləyəndə həm də vizual olaraq o
alov yansaydı, sanki maşının içinde böyle keşeng uzanmışsan, böyle kamin de yanır, məhbətdən söhbət edirsən. Yani bu cür şeyler nəzərə alınıb və xırda elementlerdir, ama adama xoş gələn elementlerdir. EV moduna keçəndə isə burada biz avtomobilin neçə kilometr məsafə qət edəcəyini görürük. Çox maraqlıdır, düzdür mü? Kondisioneri işə salanda artıq nə qədər, deməli, söndürsək neçə kilometr məsafə? 328, kondisionerinə geçsək 308 kilometr məsafə qət etmiş oluruq. Bu da əla bir söhbətdir. Sonra vehicle to load düyməsini basırıq. Keçdik bura. Deməli, biz sadəcə bu enerjini, avtomobilimizin bateriyası olan enerjini paylayırıqsa, neçə faizi bizdə qalmalıdır və neçə faizini verməliyik, onu buradan seçə bilirik. Biz deyirik ki, misal üçün, 50% məndə qalsın, 50%-ni paylarım, seçirik 50%-ni. Seçirik 80%-ni, yəni 100% verə bilmərik təbii ki, çünki sənin hərəkət eləməyə də bir şeyin olmalıdır. Bu nə üçün yaxşıdır? Kempingə gedəndə maşının imkan verir ki, bizə ölçüsü, içərisində yataq salaq və panoramadan bizə imkan verir ki, təbiətə baxaq, təbiət səslərinə qulaq asaq və s. Kempingə gedəndə bizə kompüterin işləməyə lazım olacaq. Biz o işığı, belə deyək də, power bank kimi, transformator kimi bu avtomobildən ala bilərik. Və Əflatun yaxşı bir ideya verdi. Əflatun deyir ki, görəsən bu maşını başqa maşına tok vermək olar? Bəli, olar. Yəni, əsas odur, keçirici olsun. Yəni, o keçiriciyə uyğun olaraq, təbii ki, kilovat olaraq, biz 11 və ya 20-30 kilovatlıq enerji verməyəcəyik. Haradasa 3,5-4,5 kilovat kimi olacaq. Yəni dostumuz elə bil ki, öz elektromobilinin 220 voltluq enerjiyə qoşulmuş olacaq. Yəni bu da mümkündür. Yəni bu avtomobil yolda da əladır ya. Maraqlı məsələlərdən biri işə salanda avtomobili start-stopun yanında fikir verirsiniz belə alüminium başlıqlı retro avtomobillərdə necə olur? Va belə. Belə elirsən D-yə keçir. Və ya belə etirsən ərə keçir. Sonra 3D-si qəşəng idi. Düzdür, belə qaldırmaq olmur. Belə eləyə bilirik. Amma tam maşının qabağına keçə bilmirik də. Amma 360 dərəcə kamerası var və hər şey çox yaxşıdır. Düzdür, stopu basanda stopdadır yoxsa yox görünmür. Bəzilərdə bunu da hətta animasiya edirlər. İşığımızı yandıranda sağ tərəfdə göstərir bizə ki, kör zonuda hansı avtomobil var. Bu çox önəmlidir. Yeri gəlmişkən, mən bu avtomobili elə bugün götürməmişəm, ha, testdə. Maşın təxmini bir 24 saatli maşın məndədir və mən 24 saatli bu maşından şəhərdə fırlanıram. Və həqiqətən də yaxşı bir bateriyası var. Məsələ bundan ibarətdir ki, Tesla çıxanda bunlar elbə ki, oyunun qaydalarını dəyişdilər də. Cənubi Koreyalı dostlarımız dedilər ki, biz əslində bir elektromobil rahatlıqla edə bilərik. Bunun üçün hər şeyimiz var. Bir, avtomobil üçün poladımız var. Hyundai, Cənubi Koreyanın ən köklü polad əritmə zavoduna malik olan bir şirkətdir. Bu arada mən həmin o zavodda olmuşam, polad əritmə zavodunda olmuşam. Özləri, yəni öz dəmirlərini özləri, öz poladlarını özləri istehsal edirlər. Texnologiya bizdə. Bilirsiniz də, yəni müxtəlif şirkətlər var ki, Samsung, LG və digərləri, düzdür. Hyundai şirkəti şeydən istifadə eləmir. Samsung rəqəmsal sistemlərindən istifadə eləmir. Sizcə niyə? Səncə Candır, niyə istifadə eləmir Samsungda? Heç bir fikrim yoxdur. Nəsillər arası dava var ona görə. Yəni orada konservativ var. Yəni o Samsung ailəsini Hyundai ailəsi qəbul eləmir deyə onların işləmirlər. Yəni multimedia LG-dən götürürlər. Bu təxmini bax belə bir söhbətdir. Bateriya isə LG-nin özünün bateriyaları var. LG bateriyalarından istifadə olunmur. Biz Koreyadan nə tanıyırıq? Biz tanıyırıq Koreyadan LG, Samsung, Sanyong, tutaq ki, hansısa yenə də başqa bir şirkət, texnologiya ilə bağlı bir şirkət. Daewoo, keçmiş Daewoo və s. Amma burada 73 kilovat saatlik bateriyadır. 73 kilovat saatlik bateriyadır. Bu bateriyaları hazırlayan şirkət isə Sky Innovation-dır. Və bu bazarda, təbii ki, Çin bateriya istehsallarını çıxsaq, ən yaxşı bateriya istehsalçısı hesab olunur. İlk dəfədir bunu eşidirik biz. Eşitmişdin? Yox.
Heç kim, ben karşılığı heç kim eşitmemiştim. Maşın araçlarına göre Skyinnovation şirketi bu avtomobil için yaxşı bir bateriye hazırlayıb. Bateriye çok efektivdir. Tekrar edirəm. 73 kilowatt saatlik bateriye sığar. 430 kilometre kadar mesafe qət edir avtomobil. Üstə gəl. Bu dəqiqə biz, mən maşını götürəndə 85% enerjisi var idi. Hal-hazırda bizdə enerji 76%-dir. 24 saatin yekununda. Yəni siz bu avtomobili 4 gün rahat sürəcəksiniz. Rahat sürəcəksiniz. 3 rejimli rekuperasiya var. Hal-hazırda biz birinci rejimdəyik. Ayağımızı əyləcdən çəkirik. Görsən, heç o qədər də hiss olunmur. Atdım ikinci şeyə, onda hiss olunur. Bax, qazı verirəm. Atıram 3-ə. Bunda daha çox hiss olunmağa başlayır. Yəni, arxa təkərlərdən bateriyə enerji yığmağa başlayır və biz bunu həm də ön alətlər panelində görə də bilirik. Burada belə kiçik qrafik şəkildə, məsələn, atdıq, eləyirik və göstərir ki, oradan bateriyə yığır. İndi günəş enerjisi olan panelimiz də olsaydı, oradan da biz bunu görmüş olacaqdıq. Yəni, ümumilikdə bu avtomobilin çox yaxşı məsafə qət etmə kimi bir potensialı var və bu avtomobilin sürətlənmə kimi bir potensialı var. Yəni, bu avtomobilin hal-hazırda iki motorlu olduğuna görə, yəni ön askıda, ön təkərdə və arxa təkərdə bu mühərriklər, motorlar yerləşdirilib. Burada 305 at gücüdür. 305 at gücüdür. 635 Nm fırlanma anıdır. Bunun biraz ucuz versiyası bir motordan ibarətdir, o arxa təkərlərdə yerləşdirilir. Səs ləzzətlidir. Biz eko rejimdə gedirik. Burada drive mode düyməsini, yəni belə çöndərmirsən, düymə kimi basırsan. Və burada alətlər panelinin rəngi dərhal dəyişir. Məsələn, drive mode, biz eko moddayıq. Vururuq, keçdi normala, tamamilə başqa bir şey oldu. Keçdi sporta, artıq qırmızı rəngdədir, düzdür. Və enerji yığmağını da başqa cür göstərir, ha, görəydi. 600 Nm anında alır da bu. Yəni, bəzən biz o Nm fırlanma anını maşınlarda necə götürürsən də, yəni, müəyyən bir sürəti yığandan sonra artıq o datqı anını götürür. Bir də var ki, sənə bu 600 Nm, 635 Nm anında verir. Və düzdür, indi dediyimiz kimi, Hyundai şirkəti neçə saniyə yığır, bu haqda bizə heç bir informasiya vermir. Demir ki, bu neçə saniyəyə 0-dan 100-ə yığır. Amma ehtimal ki, 4.5, 4.8 saniyədir. 5 saniyə heç çatmaz. O, belə bir sürətlənməsi var, amma ümumilikdə bizim bu sürətlənmə böyük ölçüdə ancaq belə effektiv olması üçün. O, Tucson gəlir. Yeri gəlmişkən, Tucson hibrid, tövsiyə etdiyim hibrid avtomobillərdən biridir. Bununla bağlı bizim bir test videomuz olmuşdu. Hə, indi gəlirik şey məsələsinə. Bayaq dedim, yarım avtomat falan. İndi biz avtomobildə maraqlı bir funksiyanı sizə göstərəcəyik. Dairəni bitirəndən sonra yarım avtomatda zolağı tanıma və qarşıdakı avtomobilin ara məsafəsini idarə etməsini və döngəyə necə getməsini görəcək. Yəni, bu avtomobil yekunda tam avtopilotda gedə bilər. Onun üçün də hesablanıb bu. Sadəcə olaraq, ölkələrin qanunvericilikləri buna imkan vermədiyinə görə bu yarım avtomatdır. 2-3 düymə var da, yəni sükanın saxlanması onu şey eləyir ki, sən sükanı mənim üçün saxla, onu seçmək lazımdır düymə olaraq. Seçirik, gəldi, sürətimi seçdi 51 və salam. Qabağdakı avtomobillə ara məsafəsini saxlayır, salır sürəti aşağı. Sükanı tutmaq lazımdır 20 saniyədən sonra. Heç inləmirəm, bu ayaqlarını çəkdim bu tərəfə. Biz gedirik. Salır sürəti aşağı. Getdi. Getdi, seyitdi. Hər ehtimala qarşı. Özü diyandı. Sürətləməyin özü sürətləmir, amma sonra da deyir ki, pedalı basıb saxla. Çünki hər ehtimala qarşı. Yəni,
Cruise control, adaptiv cruise control təkcə maşın getdiyi zaman sürətdə saxlayım, aşağı salım yox ha, həm də dayanmaq üçündür. Bu hal-hazırda bazarda olan elektromobillər arasında çox nadir tapılan məsələlərdən biridir. Üstə gəl yarım avtomat avtopilotunun olması da başqa bir məsələdir. Mən götürürük, tutaq ki, sürətimizi seçdik, ona baba görürsə, qəşəng saxlayır ara məsafəsini. Kör zonanın kontrol olması var, güzgülərdə bilirsən, burada sənə göstərir ki, məsəl üçün sağda avtomobil var, öndə avtomobil var, solda avtomobil var və s. Sadəcə indi sürətimiz 38-dir deyə, bu tərəfdən qırmızı rəngdə göstərir ki, burada şey gəlir. İndi biz düz yola keçəndə konkret döngəyə belə rahat surətdə girə bilirik. Yəni yarım döngələrdən söhbət gedir ha. Yəni dairədə də yanım dairəkinin buraxımından getmir. O tam avtopilotda olur. Amma biz bir var avtomobili tək ayaq sürürük. Heç nə eləmirəm. Bir də var avtomobili ayaqsız sürürük. Qanun icazə vermir. Yoxsa burada oturardım, sükanı tutardım. Çünki sonradan pedalı basmaq lazım olacaq da bizə. Tutaq ki sürətimizi yığdıq. Vəssalam, əlimizi buraxırıq. Qəşəng edir. 20 saniyə sonra deyir ki, bunu tut. Yəni, bu sükanı tut. Amma bütün idarə etməni özü də eləyə bilər. Yəni, məntiqlə eləyə bilər. Yəni, Android Auto-un var və Apple CarPlay-in var. Qoşuldu, xəritəni verdin. Mən əminəm ki, aparacaq. Çünki mən bu avtomobil olmamışdan öncə, daha doğrusu konsept olanda Hyundai Nexo var, hidrogenlə çalışır o avtomobil. Hyundai Design Studio'da, Koreya'da olanda o avtomobil şəhəri, orada deməli təxmini Höfsan qəsəbəsi boyda bir şəhərci var, orada Design Studio'dur. Orada bir dənə ağıllı şəhər qruplar, kiçik, bax belə bir yerdir. Müxtəlif avtomobillər, avtonom, orada bütün avtomobillər özləri gedirlər, avtonomdur. Qarşı hep birdən qəfilətən piyada çıxır, sən piyadanı gördün, necə olacaq, dayanacaq yoxsa yox. Bax, fikir verin, mən heç nə basmıram, dairəyə özümüz giririk. Düzdür, Priuslar imkan vermir, dairəni tam yaxşı getməyə, amma dairəni özümüz giririk. Hə, bax orada, Nexo-da oturduq, arxa salonda, qabaqda heç kim yox idi. Deməli, biz orada oturduq, canlı. Bax, belə. Söhbət eləyirdi, maşın özü svetaforda dayanırdı, svetafordan tərpənirdi, piyada görəndə hərəkət sürətini, baba bu necə salırsa indi, indi özü sürətdəndir. Eləcə də hərəkəti davam etdirirdi, avtonomda, yəni Hyundai şirkətində artıq bu texnologiya var. Onlar üçün heç bir problem yoxdur, bu dəqiqə tam avtomatda gedən maşın eləsin. Sadəcə şəhərimiz o şəhər deyil də və ya idarə etməmiz o idarə etmə deyil. Amma bu texnologiya artıq avtomobil sənayesində var, artıq avtomobil sənayesinin içərisində mövcuddur. Xüsusən də Hyundai-də, yəni texnologiyayla bağlı heç bir problemləri yoxdur. Hər şeyi çox yaxşı edə bilirlər. Mən sizə deyim ki, bir var tək ayaq, bir də var heç ayaqsız idarə etmə. Mənim çox xoşuma gəldi. Amma yeri gəlmiş ki, bundan bağlı ehtiyatlı olun, biraz daha diqqətli olun və s. Mənim bu avtomobil çox xoşuma gəldi. Həm genişliyi, həm texnologiyası, həm bateriyanın effektivliyi. Yəni, mən gözləmirdim ki, bateriya bu qədər effektiv çalışa bilər. Həm detallarda işləyir, yəni minimalistik bir dizayndır. Bir dənə mənə görə bura tam ekran olsa super olardı. Məncə, daha estetik görünərdi. Mənə görə bu ekran ümumiyyətlə axıra qədər geçsəydi və kolonka bir tərəfli yox, iki tərəfli olsaydı super olardı. Bu mənim şəxsi görüşümdür. Yəni, bu bildiyim belə də xırda elementlərdir. Amma batareya effektivliyinə görə, vehicle to load, başqa avtomobilə, binaya, soyuducunu belə enerji ilə təmin edə bilən, yəni konsert keçirdə bilərsən də, yəni bunun belə bir gücü var, enerji gücü var sisteminə görə. Yəni, çox rəqabətə davamlı və rəqabətli bir avtomobildir. Mən, yəni, həqiqətən də çox xoşuma gəldi. Sözün açıq, mən maşını götürəndə, Ioniq-i, ön yargılı idim axı. Dedim ki, yəqin ki, Tucson kimi bir şey olacaq da, bir dənə batareyadadır.
Ama sonra baxırsan deyirsən ki, aa, yeri gəlmişəm bu korpus, bu gövdə. Bundan əvvəl Ioniq məndə olub da test eləmişəm o maşından. Tam elektrikli Ioniq. O plug-in hibriddə falan da var. Bu gövdə sırf elektromobil üçün nəzərdə tutulub. Sən bura DVS qoya bilməzsən. Yəni daxili yanma mühərrikli mühərrik qoya bilməzsən. Nə bilim, benzin, turbo, atmosfer, dizel və s. Bu sırf elektromobil üçün nəzərdə tutulub. O biri Ioniq, Bakıda var 2-3 ədəd, həm hibridi, həm belə tam elektrikli. O sınaq modeli idi. Onun üzərində test kimi aparılırdı. Onun da daxili yanma mühərriki olurdu. Oturacaqlar da çox xoşuma gəldi. Dostlar, siz nə fikirləşirsiniz? Yeni Hyundai Ioniq 5 haqqında fikirlərinizi yazın. Oxuyaq, cavab verək, söhbətləşək, fikir mübadiləsi aparaq. İnşallah növbəti avtobazda görüşərik. Qismət olsa.